Mən də bugün bir müharibə veteranın anası kimi bildirirəm ki, hər zaman anaların yanındayım. O oğullar şəhid olaraq digər yoldaşlarını qorudular və biz digər o hərbiçi anaları, o müharibədə döyüşən oğulların anaları hər zaman sizin yanınızdayım, hər zaman sizinləyim. Allah müharibədə şəhid olan şəhidlərimizə rəhmət eləsin, yerdə qalan qazilərimizə can sağlığı versin. Böyük sərkərdəmiz İlham Əliyev başda olmaqla ordumuzu qorusun.